Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tanınmış Türkiyəli müğənni Aynur Aydın sosial şəbəkədə paylaşdığı fotoları ilə gündəm olub. Big Az Asfibir Kamaşsinadan xəbər verir ki, Aynur növbəti dəfə alt paltarında olan şəkillər paylaşıb. Fotolara qısa zaman ərzində minlərlə insan şərh yazıb və müğənnini bu addıma görə tənqid edib. Həmin fotoları təqdim edirik.